Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün 11 may 2026-cı ildir. Bu mənim etdiyim bölmələrdən biridir. Hansı ki bu bölməyə mən hazır ana arı verməmişəm. Səbəb də odur ki, bu koloniyanın bölmə etdiyim ana arısı, yəni bu koloniyanın ana arısı çox keyfiyyətli, çox artımlı bir arıdır. İstəyirəm ki, öz ana arısını özləri hazırlasınlar. Digər etdiyim bölmələr isə hazır ana arı vermişəm və qəbullanıblar. Yumurta atmağa da başlayıblar. Çox şükür. İndi nə deyəcəm? Bu arıları mütləq şəkildə bəsləmək lazımdır. Çünki arılığın içərisində bölmə etmişik və bütün tarlaçı arılar hamısı demək olar ki, qayıdır arxaya. Biz bura nə qədər arı silkələsək də, burada qalan arılar gənc işçi arılardır. Hansı ki, onlar hələ uçuş yerini getirməyiblər. Təbiətdən nektar, polen gətirmirlər. Düzdür, köhnə yeşikdən, yəni bölmə etdiyimiz yeşikdən bura bir ədəd ballı, polenli çox olan bir çərçivə vermişəm kənar hissəyə. Bir ədəd də xam çərçivə vermişəm bu cür ki, əgər doğulan arılar çox olarsa, işləsinlər, pətəyə qavaşsınlar. Yəni dalaq eləməsinlər. Bəsləmə eləmək lazımdır ki, ana arı üsküylərini yaxşıca qidalandıra bilsinlər arı sütü ilə və keyfiyyətli ana arılar çıxsın. Hal-hazırda bu koloniyada 3 ədəd ana arı üsküyü var. Təxminən ikisi eyni vaxtda doğulacaq, biri isə bir qədər gec doğulacaq. Əgər bölməmiz güclü olarsa, yəni məsələn 6-7 çərçivə olarsa, bu arada bir neçə üskü buraxmaq bir qədər risklidir. Çünki nə ola bilər? Arılar eyni vaxtda doğula bilər, beçiyə meyllənə bilər, arı yəni az da olsa beçiyə gedə bilər. May ayı bizi tərəflərdə ən çox arının beçiyə verdiyi vaxtdır. Düzdür, şükür Allah, bu il hələ ki arının beçiyə meyllənəni yoxdur. Çünki bütün güclü koloniyalardan, məsələn bu 2 mərtəbəli koloniyadan bölmə almışam. Bölmə aldığım arılar da hələ ki beçiyə meyllənmə yoxdur. Lakin beçi haqqında onu deyə bilərəm ki, keçən il arının beçidən yayındırmaqdan ötürü mən kifayət qədər əziyyət çəkdim. Yəni eləmədiyim şey qalmadı. Arını az şəkildə böldüm, üskükləri dağıtdım, amma bunu nə vaxt elədim? Arı beçiyə meyllənəndən sonra elədim. Arı beçiyə meyllənəndən sonra etməyin beçiyə çox da faydası yoxdur. Yəni beçiyə faydası olması üçün mütləq şəkildə arı beçiyə meyllənməmişdən qabaq bunu etmək lazımdır. Lakin əgər hal-hazırda beçiyə meyllənərsə nə edəcəm? Beçə ilə çox vaxt aparmaq və ya baş ağrıtmaq fikrim yoxdur həqiqətən də. 2026-cı ilin ana arısı olan gənc kolonilərim var, bölmələrim var. Hansı ki, həmin bölmələrdə hal-hazırda mayalı ana var, çox gözəl şəkildə də yumurta atır. Əgər hər hansı bir arım 5 gün içərisində, 10 gün içərisində beçəyə meyllənərsə, həmin arıda sadəcə bir qapalı yumurtalı çərçivə saxlamaqla digər bütün qapalı yumurtalı çərçivələri arısı ilə bərabər, məsələn, gətirib pərdə tülü qoyaraq bu arıyı birləşdirəcəm. Amma ana arısı olan koloniyaya, məsələn, bunun ana arısı yoxdur hələ ki, buna birləşdirmərəm. Ana arısı olan bir koloniyaya pərdə tülü qoyaraq, məsələn, o arıda 2 mərtəbədədir, korpusunu gətirib qoyacam bu arının üzərinə. Orada sadəcə bir dənə qapalı yumurta saxlayacam. Çünki mən arıya çox vaxt ayıra bilmirəm, həftədə 1 və ya 2 gün vaxt ayıra bilirəm. O arını mən nə qədər cəhd eləsəm də, o arı yenə də beçiyə meyllənmiş olacaq. Lakin 2026-cı ilin ana arısı olan koloniyalarda çətindir ana arı, yəni beçiyə meyl etsin. Koloniya daha doğrusu beçiyə meyl etsin. Adətən yaşlı ana arılar olan koloniyalarda, məsələn 3 yaşı olan arı koloniyam var. Mən gözləyirəm ki, arı beçiyə meyllənsin. Hal-hazırda heç bir meyl yoxdur. Boş çanaqlar qoyurlar. Lakin yəni önümüzdəki 5-10 gün ərzində mən gözləyirəm ki, arı beçiyə meyllənə bilər. Ehtimal eləyirəm. Və bu zaman arı nə olacaq? Burada işçi arılarla, gənc işçi arılarla, qapalı yumurtalarla verdiyimiz həmin o 6-7 çərçivə və yaxud da 8 çərçivəlik yumurtalı çərçivələr arısı ilə bərabər bir müddətdən sonra bu arının çox güclü şəkildə tarlaçısı olacaq. Bizim bölgədə may ayının sonundan etibarən güclü bal axını başlayır, ta iyul ayının əvvəlinə qədər davam edir. Hansı ki, keçən il iyun ayının 30-da arılarıma mən baxış keçirərsən, arıları dalaq gördüm. Yəni ən güclü arıdan ən zəif arıya qədər sıxışdırmışdım, əlavə çərçivə saxlamamışdım. Arı dalaq qoymuşdu. Yəni nektar axını o qədər güclü olmuşdu ki, arı iyun ayının 30-da dalaq qoymuşdu. Yəni bal axını hələ öndədir. Verdiyimiz qapalı yumurtalar doğulacaq və işçi arı olub tarlaçı arıya çevrilib çöldən nektar gətirməyə başlayacaq və yaxşı da bal götürmə ehtimalı var. Və ikinci demək istədiyim məsələ bölmələri güclü eləməkdir. Məsələn, bu arada bu 4 çərçivədə qapalı yumurta var. Bir qismi doğulub, bir qismi hələ doğulmayıb.
Bu arılarda doğulduqda artıq bu arı 5-6 çərçivəni tamamilə götürüb biləcək, yəni doldura biləcək. Güclü bölmələr etməyin iki faydası var. Birincisi odur ki, bal axınına hələ var olduğu üçün, məsafə olduğu üçün, vaxt olduğu üçün arı bal toplaya biləcək. Ən azından bu arıdan məsələn 10 kiloqramla 15 kiloqram arası bal götürə biləcəyik. Normal sezon olsa əgər, havalar yaxşı keçsə. İkincisi isə arılarda qəfəsləmə sistemini aparmaq istəyir. Yəni ana arıları qəfəsə salmaqdır. Zəif koloniyalarda ana arı qəfəsə salmaq həmin koloniyanı həddindən artıq zəiflədər və yəni payıza doğru o arı özünə payız qoşunu yığa bilməz. Yəni içəridə iştiraklar həddindən artıq azala bilər. Lakin güclü koloniyalarda məsələn bu arı 10 çərçivəni doldursa əgər iyun ayına qədər mən ana arıları qəfəsləyəndə rahatlıqla bu arını ürək rahatlığına ana arını qəfəsləyə biləcəm. Planlı şəkildə eləmək lazımdır. Məsələn, kiçik bölmələr eləyə bilərdim. Məsələn, 2 çərçivəli bölmələr edib hazır ana verə bilərdim. Lakin ümidim yox idi ki, o arı 10 çərçivəni doldursun qəfəsləmə vaxtına qədər. Lakin güclü bölmələr həmin vaxta qədər kifayət qədər güclənəcək. Hətta bu arıya bəlkə mən yarım qat da ata bilərəm. 14 santlıq olan qatdan da ata bilərəm. May ayının sonlarına doğru. Və qəfəsləmə sistemində də inşallah görəcəyik. Təcrübə edən arıçılardan öyrəndiyimə görə çox gözəl effekt verir. Yəni Varovaya qarşı mübarizədə həmçinin arının belə deyək, yeni nəsil yetişdirilməsi üçün, həm bal toplaması üçün, həm də təmiz şəkildə, yəni payız qoşunu cənədən tamamilə azad edərək qışa salmaq. Tamamilə azad etmək düzdür, mümkün deyil. Ən azından 90-95% nəticə əldə etmək olar və ən gözəli də odur ki, istifadə edəcəyimiz dərmanı sadəcə bir dəfə tətbiq edəcəyik. Yəni ikinci dəfə, üçüncü dəfə tətbiq etməyəcəyik. Amitrazlı, fulmetrin tərkibi dərmanlar böcək zəhəridir. Cəniyə təsir edirsə arıya da mənfi təsir edir. Yəni biz arıya onu 3 dəfə, 4 dəfə tətbiq etdikdə cənəni məhv etdiyi qədər də arının immunitetini azaldır və belə deyək, ana arının yumurta atımını azalda bilir. Ona görə bu il inşallah mən oksalit asid püskürtmə eləyəcəm sadəcə. Ana arıları qəfəsə saldıqdan sonra 23-24 gün keçdikdən sonra, çünki erkək arı larvaları da var. Onlar 24 gün ərzində doğulur. Və təmiz şəkildə qışa girmək ümidi ilə bu sistemi həyata keçirəcəm. Sağ olun, salamat qalın.